Vardanyan kartı işe düştü. Qarabağda təhlükəli proses. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Ermənistanın Laçın dəhlizindən razılaşmalara zid formada istifadə etdiyini bildirib. Qarabağda separatçı rejimə humanitar yardım adı altında silah daşınması faktı bəllidir. Hazırda baş verənlər isə prosesin daha da təhlükəli miqyas aldığını göstərir. Erməni qoşunlarının qalıqlarının çıxarılması öhdəliyi icra edilmir və belə görünür ki, xoşluqla icra edilməyəcək də. Separatçı terrorçular davamlı təxribatlar törədir. Vardanyan kartı işə düşəndən sonra qondarma statusdan daha çox danışmağa başlayıblar. Bölgəyə müvəqqəti nəzarət edən Rusiya sülh məramları bütün bunlara nəinki şərait yaradır, hətta təşkilatçı rolunda çıxış edir. Hərbi yükləri Laçın dəhlizindən keçirir, separatçı terrorçuların postlar qurmasına şərait yaradır, erməni əhalisinin Bakıya inteqrasiyasının qarşısını bütün yollarla alır. Zamanın uzadılması Azərbaycanın ziyanınadır, çünki geosiyasi şərtlərin dəyişməsi regiondakı proseslərə də təsir edə bilər və bu vəziyyət Bakının müəyyən addımlar atması zərurətini artırır. Separatçıların qurduğu hərbi postların ləğv edilməsi, qeyri-siyasi və qeyri-hərbi müstəvidə separatçı terrorçu rejimi erməni əhalisi arasında çətinə sala biləcək addımlar, Laçın dəhlizinin qeyri-humanitar məqsədlər üçün istifadə edildiyi faktının aktuallaşdırılması, Moskva qarşısında bütün bu tələblərin qaldırılması və s. İndiyənə qədərki proseslər diplomatiyanın praktiki nəticələrə gətirib çıxarmadığına nümunədir. Azərbaycan hansı addımlar atacaq?